Ağac əkmə prosesi davam etdiriləcək. Keçən il Nəsiminin 650 illiyinə həsr edilmiş bir gündə 650 min ağac əkildi. Son illərdə isə əkilən ağacların sayı bəlkə də 10-20 milyonu ötüb və bu çox müsbət haldır. Xüsusilə təbiəti o qədər də ağacla zəngin olmayan bölgələrdə bu proses geniş müsbət alıbdır və almalıdır. Oh, so long.